Ali Başkomandan kimi emir verdim ki Azerbaycan əskəri irəli torpağımızı azad etməliyik. İşğala son qoymalıyıq. İşğalçını cəzalandırmalıyıq. İlham Heydəroğlu Əliyev 1961-ci ildə dekabrın 24-də Bakı şəhərində anadan olub. 1967-1977-ci illərdə orta məktəbdə oxuyub. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutuna daxil olur. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmləri dərəcəsi alıb. 1985-1990-cı illərdə Beynəlxalq Əlaqələr İnstitutunda müəllim işləyib. 1991-1994-cü illər ərzində özəl biznes sahələrində çalışıb və bir sıra istehsal kommersiya müəssisələrinə rəhbərlik edib. 1994-cü ildən 2003-cü ilin avqust ayına dək Dövlət Neft Şirkətinin vitse-prezidenti, sonra isə birinci vitse-prezident olub. Suveren Azərbaycanın neft siyasətinin geosiyasət aspektlərinə dair bir sıra tədqiqat işlərinin müəllifidir. Siyasi elmlər doktorudur. 1995-ci il, 2005-ci illərdə iki dəfə Milli Məclisin üzvü seçilir. İlham Əliyev 1997-ci ildən Milli Olimpiya Komitəsinin prezidentidir. İdman və Olimpiya Hərəkatının inkişafında böyük xidmətlərinə görə Beynəlxalq Olimpiya Komitəsinin Ali Ordeni ilə təltif edilib. 1999-cu ildə Yeni Azərbaycan Partiyasının müavini, 2001-ci ildə sədrin birinci müavini, 2005-ci ildə isə partiyanın sədri seçilib. Həmin tarixdən itibarən Yeni Azərbaycan Partiyasının sədridir. 2001-2003-cü illərdə Avropa Şurası Parlament Assambleyasında Milli Məclisin nümayəndə heyətinin rəhbəri olub. 2003-cü il avqustun 4-də Milli Məclis tərəfindən təsdiq edildikdən sonra Respublikanın baş naziri təyin edilir. 2003-cü il oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilir. O, 2003-cü il oktyabrın 31-də vəzifəsinin icrasına başlayıb. O, 2004-cü ilin aprelində Avropa ideallarına sədaqətinə görə Avropa Şurası Parlament Assambleyasının fəxri üzvü diplomu və Parlament Assambleyasının medalı ilə təltif edilib. 2008-ci il oktyabrın 15-də keçirilən seçkilərdə seçicilərin 88,73% səsini qazanaraq ikinci dəfə prezident seçilir. 2013-cü il oktyabrın 9-da keçirilən seçkilərdə seçicilərin 84,54% səsini qazanaraq İlham Əliyev növbəti dəfə prezident seçilir. 2018-ci ildə aprelin 11-də keçirilən seçkilərdə İlham Əliyev seçicilərin 86,2% səsini qazanaraq növbəti dəfə Azərbaycan Respublikasının prezidenti seçilir. İlham Əliyev bir çox beynəlxalq orden və medallarla təltif edilib. Hər zaman biliyi, savadı və zəkası ilə fərqlənən dövlət başçımız Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı olaraq illərdir çəkdiyimiz vətən həsrətinə son qoydu. O xalqına, millətinə qələbə sevincini yaşatdı. Dəmir yumruq kimi birləşək deyib düşmənə layiqli yerini göstərdi. Müzəffər ordumuz, sədaqətli xalqımız onun ətrafında sıx birləşdi və bu birləşmək prezidentimizə daha da güc verdi. Bizə qələbə yaşadan, bizi sevən rəhbərimiz İlham Əliyev. Azərbaycan xalqı daim sizinlədir. Sağlam zəkanız, sağlam ruhunuz, daim sizi sevən millətiniz və nəhayət birliyimiz və bərabərliyimiz uzun ömürlü olsun. Cəmilə Nəsirqızı, Ayşə Məmmədli, Dünya TV.